Təxminən 1 il əvvəlki vəziyyətlə müqayisədə yenidən qurmadan sonra pansionat yenidir, 250 çarpanlı yerlikdir. Lakin artıq tam müasir şərtlərlə burada müalicə alanların reabilitasiyasında müasir metodika, ən qabaqcıl texnologiyanın tətbiqi ilə paralel təşkil olunacaq. Abşorni iqlimə xas olan klimatoterapiya pansionatının əsas özəlliklərindən biridir. Burada mövsümə uyğun iqlimlə müalicə imkanları ilə yanaşı, fizioterapiya da demək olar bütün sahələri əhatə edilib. Postməharibə dövründə bu tip müalicə mərkəzlərinin əhmiyəti xüsusi nəzərə çarpar. Müalicə xidməti ilə bərabər əlilliyi olan şəxslərin sosial statusunun bərpa edilməsi, cəmiyyətə inteqrasiyası əsas məsələlərdəndir. Pansionatın ildə 5000 nəfərədik pasiyent qəbul etmə potensialını nəzərə alaraq bu il istifadəsi gözlənilən Qəbələ Psixonevroloji Sosial Xidmət Müəssisəsi, Qəbələ və Şəmkir Uşaq Reabilitasiya Mərkəzləri də daxil olmaqla ümumilikdə reabilitasiya xidmətləri göstərilən şəxslərin sayı 30 minə çatacaq. 2018-ci ildə isə bu potensial cəmi 10 min nəfərə bərabər idi. Postməharibə dövründə 210 yaralanmış şəxsə 1220 reabilitasiya vasitəsi verilib. 15 hərbiçi yüksək texnologiyalı protezlə təmin edilib. Vətən müharibəsində yaralanmış şəxslərin 90%-i ilə artıq evində görüş keçirilib. Amputasiyası olan 301 nəfərdən 109-un protez ehtiyacları müəyyən edilib. 2021-ci ildə onların protezlə təminatı planlaşdırılır.